Azizler bana rekacerler tügadı. Bazı sikopkalarımız kiyen bunu sikopkalarımız otur çıkış jarayon kursu butamız. Sikopkalarımız fakat 2 metre bugün joyda bo'ladi mana shu yerda. Mana bu yerda bo'ladi. Sababi 2 metre standart kesiladi. O'rtadagi rekoplastimiz mana bir ekadan. Mana bungacha to'liq kurgava qo'yib chiqilasiz. Reka joylari bo'ldi. Mana oxirgi qatorimiz qoldi. Thank you.
Əzizlər kəramız azarları bitib tamaşa bilirləri. Mənə Likor Plast Atala gözü örtə qısmını tükatı oldik və yan başı gəmənə kərişini işlətəmiz. Mə təfsil kəramız 200 atı bari ilə nəhnəm olanı üçüntürü boramız. 23 minindən Uzur 303 minindən Likor Plast atıb olundu. 303 minisim və 25 minisimdən üstəxə biləyəm.